Herkese salam dostlar. Mən Elmir. Polşadan sizlərə yenə bir video ilə qarşınızdayam. Bu videoda mən sizlər üçün Polşaya gələnlər və yaxdakı gəlməyə hazırlaşanlar üçün bir neçə vacib məlumatı e, paylaşıram. E, siz bilirsiniz, yəni hazırlıqlı gəlin Polşaya gələrkən sizə nə lazımdır, nə etmək lazımdır və Azərbaycanlılara etmək lazımdır. Polşaya gələrkən nə etmək lazımdır? Bu, bu tipli suallara qısa olaraq cavab verəcəm. Suallar deyil əslində, sadəcə məlumat vermək istəyirəm. Yəni dünə bu da siz Azərbaycanda olarkən Polşaya gəlməmisdən öncə yaxın birinizə etibar nəməyin, çünki ə, siz burada olarkən hər hansı bir proses ola bilər ki, sizin adınızdan bir sənəd alınsın. Bu, nə bilim, diplom haqqında arayış ola bilər, hər hansı bir arayış ola bilər və ya ota ki, sizin ə, elə bir vəziyyət ola bilər ki, siz Azərbaycanda olmalısınız ki, o sənəddə həll edəsiniz. Yəni sizdən başqa heç kəs ola bilməz və siz etibar nəmədiyiniz şəxs sizin adınızda onu edə bilər amma etibar etməyə də värəmədiniz şəxs çünki etibar olmalıdı ki sizin adınıza bütün sənədləşməni apara bilər, adınıza ev varsa alıb sata bilər, adınıza pul gəlibsə Bakıdan bank əməliyyatlarını eləyə bilər, VN aça bilər. Yəni bu məsləhətdir ki, birinci dərəcəli ailə üzvləri, valideynlər, qardaş-bacı olsun, həyat yoldaşı olsun. Yəni siz kimə etibar edirsinizsə, onlara eləyin ki, siz burada olduqda artıq sizə lazım olan sənədləşməni həmin adam sizin adınızdan eləyə bilsin. 2-ci növbədə mən bir öncəki videolardan da demişdim ki, sürücülük vəsiqəsi ilə gəlin, qısa demişdim. Yəni sürücülük vəsiqəsi ilə niyə gəlmək lazımdır? Çünki burada işsiz qalsanız belə, gəlirdə fərz edin ki, işi bəyənmədiniz, sizə ödəildiyi kimi iş olmadı, maaş olmadı, nəm qalmaq yer yaxşı olmadı və artıq siz ən azından Uber, It's Uber, nəm taksi, Bolt, bu, bu tipli Glovo, bu tipli yerlərdə icarəyə maşın götürüb işləyə bilərsiniz. O da normal gəlirləri var. Bundan da əlavə sizin iş saatınız azdırsa və ya həftə sonu siz istirahət etmək istəmirsinizsə, bu həftə sonu da və ya həftəyə çıxdıqdan sonra da bu taksi və ya həftəyə yemək sifarişlərini qlovada, Uber-də sistemə bu şeyləri özünüz eləyə bilərsiniz işdən sonra. Yəni burada iki işdə işləyənlər var ki, bu prosesdə işləyirlər. Üçüncü növbədə vaksinasiyadır. Yəni ən çox verilən suallardır. Vaksinasiya hansı vaksinasiya keçərlidir biz gələrkən test verməlikmi? Burda Azərbaycanda olan vaksinasiyalardan ən, ən yəni sadəcə biri keçərlidir. Burda yəni Sinavak və digərləri keçməyib. Pfizer əgər varsa ondan vurdurun. Səfərlər özəl klinikalarda vururlar. Yəni onu puldu olsalar belə vurun. Səbəbini mən sizə izah edəyim. Çünki siz vaksinasiyasız gəlirsənsə və ya təki bura tanımayan vaksinasiyə gəlsənsə, siz yenə də ki vaksinasiyasız sayılırsınız və 10 gün siz karantində qalmağa məcbur olacaqsınız. Bu 10 gün həm sizin 10 gün müddətində hoster pulu verirsiniz. Yəni bir çox şirkətlər özləri qarşılıqla amma o da bəxt məsələsidir. Bunu nəzərə alın ki, hoster pulu verəcəksiniz. O da günlük təxminən 25-30 lotdan olur. 10 günə də 250-300 lotdur və işləmirsiz. Bu 10 gün ərzində IB keçəcəksiz. Yəni nə qədər az olsa da xərcləyəcəksiniz. Və bu pulları hesablasaz, ən azından məsələn Bakıda 100 manatdsa, üz məat vurub vaksinasiyaya gəlməyiniz daha sizə sərfəlidir. Digər məsələ, siz bura gələrkən nə qədər pulla gəlməlisiz, bu da çox önəmlidir. Yəni niyə önəmlidir? Çünki siz bura gəlirsiniz, gələn kimi işlədiniz və işdə sız razı maaş almırsınız. Siz gəldiyiniz gündən asılı da bəzi şirkətlər məsələn bu ay noyabr ayıdır, siz bu ay 20-si gəlməsizsə, bəzi şirkətlər sizə dekabr 15-ində maaş verir, bəziləri onuna verir, bəziləri 20-sinə verir. İndi Omatətə də sizin icbinizdə pul olmalıdır ki, müəyyən qədər xəzliyəsiniz. Və yoxdakı gəldiniz, karantində qaldınız, 10 gün bunu da xəzləməlisiniz və nə qədər pulla gələsiz? Orta hesabın, əgər siz karantində qalacaqsınızsa, vaksinasiyasız sayılırsınızsa, minimum 400 dollar nəzərə tutun. Yəni artıq olsa yenə sizin deyir, heç kimə vermirsiniz. Vaksinasiya varsa 300 dollarla, yəni karantində qalmayacaqsınızsa, 300 dollar sizə kifayət eləyir. Və gələrkə test məsələsi sual so soruşulur. Nə test lazım olur, vaksinasiya varsa test lazım olmurma? test lazım olur. Amma Azərbaycandan çıxarkən bilmirəm, burada test lazım olur. Hətta burada bəzi şirkətlər belə var ki, iş yerinizi dəyişirsinizsə, bir iş yerindən çıxmısınız, və bir ay sonra digər bir iş yerinə gedirsinizsə, yenə sizdən test tələb eləyir. Yəni test tələb olunur. Ona görə nəzərə alın ki, bura gəldiniz test verəcəksiniz. Hava limanında test vermək olur. Və siz dollarla gələndə önəmli olan şey budur. Mən Mənim başıma gəldi, siz etməyin bunu. Dollarla gəlirsizsə, sizə lazım olan qədərini hava limanında dəyişin. Hamısını dəyişməyin və yoxsa ki, artıqlamasını da dəyişməyin, çünki hava limanındakı kurs sərf eləmir. Yəni müəyyən müddətlik dəyişsəniz kifayət eləyir. Yəni geri qalanını artıq işə başladıqdan sonra və yoxsa ki, yerləşdikdən sonra banklara dəyişə bilərsiniz. Sonuncu məsələ isə aviya biletidir, dostlar. Aviya bilet. Düzdür, çox elə əhəmiyyətli görünməsə də amma əhəmiyyətli olan bir şeydir. Bilirsiniz ki, Azərbaycandan Polşaya birbaşa avia reys yoxdur. Siz ancaq hansısa bir ölkəyə və oradan da gedə bilərsiz. Azərbaycanlıların ən çox istifadə etdiyi Ukrayna, Gürcüstan, Belarusiya, bir də Türkiyədir. Türkiyə biraz bahadır. Siz ə, məsləhət odur ki, qiymətə qaçmayın. Yəni Ukrayna düzdür, ucuzdur. Yəni ən sərfəliisi Ukrayna sayılır. Məbləğ cəhətdən Amma siz nəzərə alın ki, bəzi şeylərdə ə, uçuşlar arasında fərq 2 günə qədər çıxa bilər. Nə bəlim, 1 günə qədər çıxa bilirsiz. Düşünün ki, bu 2 gün, 1 gün, gününü orada xərcləyirsiniz, qalırsınız, yəni o stilə verəcəksiniz. Ya hava limanında qalsanız, yemək yeyəcəksiniz, hava limanının özündə qiymətlər bilirsiz, bax olur. Və ölkə ən əməlisini deyəcəm, saat fərqini 2 saatdan azla götürməyin. 2 saatdan çox da götürməyin. 2-3 saat ola bilər. Yəni 7-8 saat gözləmə sizə sərf eləməz. Həm də ki, siz çalışın uçuş götürərkən eyni avia kampaniya, eyni avia şirkətlə götürürsünüz. Çünki yəni, məsələn, siz götürürsünüz Ukraynaya və Ukraynadan da Polşaya. Ukraynaya gələn başqa bir şirkət və Ukraynadan Polşaya gələn başqa bir şirkətsə, birinci növbədə yüklərsiz özünüz daşıyacaqsınız bu baqajı. Bu burdan ora, oradan ora. Və hər şirkətin özünün limiti ola bilər. Siz burdan 20 kilo ilə çıxmırsınız və getdiyiniz Ukraynadan Polşaya 15 kilo əziyyət verisiz, artıq siz cibinizdən 5 kilo verib yerinə almağa düşürsüz. Mənfi cəhətlərini də qeyd edirəm, avia şirkətlərin fərqli olması. Növbəti ola bilər ki, indi işdir. Getdiyiniz və ordan orası sizin üçün həm avia şirkət uçuşları ləğv oladı ya yetərincə adam olmadı, yəni hansı bir problem oldu. Siz artıq Ukraynadan ə yeni bir bilet almağı düşünürsünüz. O ləğv olundu. Sizin balansınızda nə, nə zaman oturacaq, onu bilmirsiniz. Və yaxdakı burdan Ukraynaya gedən, mən ümumiyyətlə Ukrayna üzərində misal çəkirəm, siz digər ölkəndə qoya bilərsiniz. Burdan Ukraynaya gedən avia şirkətlərdə problem ola bilər və siz məcbur olacaqsınız ki, Ukraynadakı biletini də özünüz dəyişməyə, o da ziyan verir. Və yaxdakı yenə deyirəm, arada 2 saatdan az məsafə varsa, siz çatdırmasanız, və yaxdakı burdan Ukraynaya gedən Samoyot geciksə, Sizin biletiniz yanır və yenə də bilet almağa düşürsüz. Amma ən avia şirkəti olarsa, öyk daşımanı özü eləyir, yəni baqajları yerləşdirməsinə. Siz heç nə etməmirsiniz. Bir ölkədən, məsələn, artıq siz hava limanını dəyişmirsiniz. Hətta ölkəyə giriş eləmədən belə digər samayata keçə bilərsiniz nəzarət nöqtəsindən. Amma digər vəziyyətlərdə ölkəyə giriş etməlisiniz, oranın pesatı vurulur. Orda indi həmin ölkənin sizdən koronavirus testisiyəcəkmi, o bilmirəm, yəni istəyə bilər. Hətta ola bilər ki, siz ə, fərqli avia şirkətlərdənsinizsə, hava limanları arasında məsafə çoxdur. Artıq siz ölkəyə giriş eləyirsiz, taksi tutursunuz, həmin həmin hava limanına gedirsiniz. Yəni bu da bir əlavə xərçətdir. Yəni siz düşünməyin ki, siz yalnız o biletlər arasındakı məbləğ sizi qazandıracaq. Yəni burada çox vaxt itirə bilərsiniz, məbləğ itirə bilərsiniz, riskə gedə bilərsiniz. Avia şirkətlər gecikər, amma yenə yəni, avia şirkət olarsa, biri gecikditsə, artıq siz avtomatik olaraq ə binə satmadınızsa 2 saat, 3 saat sonra çıxan, 5 saat sonra çıxan avtomatik olaraq özü sizi yerləşdirir, göndərir. Siz əlavə pul vermirsiniz. Və hətta ki obsi çıxmasa, yenə də həmişəki qaydada sizi yerləşdirir, göndərir. Yəni eyni AV şirkətı olanda bütün məsuliyyət onun üstündə olur. Siz sadəcə olaraq gedib oturub gözləyirsiniz. Nə vaxt çatacaqsınız. Hələlik məndən bu qədər dostlar. İmkan olduqca mən hər həftə sizlər üçün videolar göndərəcəm, yükləyəcəm YouTube-a. İzləyin kanal abonu olmağı unutmayın. E, Rəy bölməsində suallarınızı verə bilərsiniz. Hər hansı bir sual ola bilər. Bununla bağlı bir videolar çəkə bilərəm və ya həftədəki sizi maraqlandıran növlər haqqında sual-sualışa bilərsiz. E, Rəy yazın, bəyənin, abunə olun. İmkan varsa paylaşın ki, pəncərəyə yeni gələnlər üçün və ya da gəlmək istəyənlər üçün yararlı bir məlumatlar ola bilər. Sağ olun, salamat qalın. İzləmədə qalın.